Videoya keçmədən Əlbə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. İran'da yayınlanan Karzarnet sayında Laçın dəhlizinin açılması tələbi ilə imza toplama kampaniyasına start verilib. Cəmas İnfo xəbər verir ki, kampaniyanın təşəbbüskarı Anahid Elmi mədəni və ədəbi jurnalının redaksiya heyətinin katibi Abbas Əqbâl Mehrandır. O, sözü gedən saytda Azərbaycanı ittiham edərək yolun bağlanmasını soyqırıma cəhd kimi qiymətləndirib. Bundan başqa Mehran onu da iddia edib ki, güya Qarabağda 120 min erməni aclıq həddindədir və onları xilas etmək lazımdır. İranın qonşuluğunda yerləşən Qarabağda baş verən son hadisələr dinindən və milliyyətindən aslı olmayaraq hər bir insana ağrı verir per s mihranı deməyən lazımdır ki, əgər dinindən və milliyyətindən aslı olmayaraq hər bir kəsi müdafiə edəcək qədər cəsur idisə, niyə Xocalı soyqırımı, 800 min Azərbaycanlının öz yurdundan didərgin düşməsi, Qara Dağlı, Avdaban və digər faciələrlə bağlı bir cüt kəlmə də olsun yazmayıb. Və ya bunun soyqırım, işğal olması barədə hər hansı kampaniya həyata keçirməyib. Tehran molları rejimi bir tərəfdən Azərbaycanla münasibətləri düzəltməyə, əlaqələri bərpa etməyə çalışır. Digər tərəfdən də Mehran kimi adamları qabağa verərək Qarabağdakı ermənilərin müdafiəsinə qaldırır. Bu siyasət deyil, riyakarlıqdır.